Ölkəmizdə karantin rejimi yumşaldıldı, bir sıra qadağalar aradan qaldırıldı. Hətta bildirildi ki, icazə e-tregov.az portalında qeydiyyatdan keçməyə də ehtiyac qalmır. Amma dünən Daxili İşlər Nazirliyi açıqladı ki, portalla bağlı tələb qüvvədə saxlanılır. Şənlik mərasimi keçirilən məkanın sahibi müvafiq məlumatları portala daxil etməlidir. Bunu zəruri edən səbəbləri öyrəndik. Martın 6-sından xüsusi karantin rejimində bəzi yumşalmalar oldu. Toy, nişan və digər şənlik mərasimlərində qonaq sayına, masa və oturacaqlar arası məsafəyə qoyulan məhdudiyyət aradan qaldırıldı. Bu isə xüsusilə toya hazırlaşan vətəndaşları ən çox da restoran sahiblərini sevindirdi. Ancaq sahibkarlar sevinməyə macal tapmamış Daxili İşlər Nazirliyinin yaydığı xəbərdən məyus oldular. Onlar hesab edir ki, ciddi yumşalmalar peyvənd olunma vətəndaşların sayının çoxalması fonunda İcazə.e3gov.az portalı ilə bağlı tələbin qüvvədə qalması doğru deyil. Saya məhdudiyyətlər götürüldü, ara məsafələr götürüldü, stullar arası məsafə, stullar arası məsafə götürüldü. O, ondan götürüləndən sonra adım məsələn 300, 500, 1000 nəfərə qədər icazə verildisə, o portaldan keçməyin heç bir şeyi yox idi. İndi qərar verdilər, indi biz təzə yenə məcburuq ki, bunu portaldan icazə alaq. Yəni mən mən şəxsən məsələn administrator üçün bu bizə Yəni məsələn lazım söz qərarıdır. Üzəllə nəfər adam sayı idi, yəni 150-dən artıq olmamaz. Yəni bu ideya məqsədi. Bu qərar çıxdı ki, adam sayını artırdılar. Neçə nəfər lazımsa o qədər töy görməyəllər. Portalda qaldırmışlar. İkinci yerindən qüvvəyə məndirdilər. O da bizim işbizə çətinlik gətirir elə bir şey. Daxili İşlər Nazirliyi isə portalda qeydiyyat tələbinin qüvvədə saxlanılmasını belə izah edir. Məqsəd koronavirusun yayılmasının qarşısını almaqdır. Əks halda sui-istifadə halları çoxalar. Həmin mərasimlərdə iştirak edən hər bir yaşı 18-dən yuxarı olan vətəndaşların əgər həmin şəxslərin immunitet və ya əks göstəriş sertifikatı yoxdursa, mütləq qaydada onlar toy mərasimində iştirak etmək üçün COVID-19 pasportu olmalıdır. Mərasimdə iştirak etmək istəyən vətəndaşda olub-olmamasını yoxlamaq üçün təbii ki, dövlət qurumlarının toyun keçirilməsi barədə məlumatı olmalıdır. Milli vəkil Naqib Həmzəyevin fikrincə qərarın qüvvədə qalması həm də sahibkar məsuliyyətsizliyinin qarşısını alacaq. İstər-istəməz hər kəs artıq ə, müəyyən dərəcədə tamamilə unutmaq istidirlər bu pandemiyaya qaydaları, ancaq biz burada yenə də ehtiyatlı olmalıyıq. Bilirsiniz ki, hələ də ə, vaksin vurdurmayan vətəndaşlar var. Bunun digər iqtisadi tərəfləri də var. Birincisi sahibkarlar bu portala bu məlumatları daxil etməklə ə, digər vergidən və digər ə, məsələlərdən də yayınma halları ə, aradan qaldırılır. Mən düşünürəm ki, burada qorxulası, çəkinəsi heç bir şey yoxdur. Şəffaf işləyən sahibkar bu məlumatları daxil etməklə özü üçün də bir bir növ e, sığorta edir. Qeyd edək ki, Ötən gün Daxili İşlər Nazirliyi icazə.e-tregov.az portalında qeydiyyatdan keçməy tələbinin yenidən aktivləşdiyini açıqladı. Restoran sahibləri müvafiq məlumatları mərasimin keçirilməsi tarixinə azı 5 gün qalmış portala daxil etməlidir. Şəlalə Ağəşirinova, Sənan Kərimli, ATV xəbər.